Azərbaycanda hərbçilərin pensiya yaşı artırılır. RTV-nin xəbərinə görə parlamentin bugün keçirilən iclasında 3-cü oxunuşda müzakirəyə çıxarılan hərbi qulluqçuların statusu haqqında, hərbi xidmət keçmə haqqında əsasnamənin təsdiq edilməsi barədə, əmək pensiyaları haqqında və hərbi vəzifə və hərbi xidmət haqqında qanunlara dəyişiklik layihəsində əksini tapıb. Qanunda bir sıra dəyişikliklərlə yanaşı, hazırlanmasına dövlət tərəfindən zaman və resurs sərf edilən hərbi qulluqçuların formalaşan təcrübəsindən daha uzun müddət istifadə etmək məqsədi ilə hərbi qulluqçu kimi pensiyaya çıxmaq üçün minimum xidmət keçmə tələbinin 20 təqvim ilindən 25 təqvim ilinə çatdırılması təklif olunur. Sənəd səsverməyə çıxarılaraq 3-cü oxunuşda qəbul olunub.